Zənginliklərimizin yaşadılması baxımından əslində internetin və Wikipedia-nın əhəmiyyətindən danışmaq istəyirik. Qonaqlarımız artıq buradadılar. Qonaqlarımız artıq buradadılar və böyük məmnuniyyətlə onları sizə təqdim etmək istərdik. Təlimlər üzrə bölmə rəhbəri Günay Məmmədova, sabahınız xeyir olsun. Wikipedia ilə bağlı təlimlərdə söhbət gedir, hörmətli tamaşaçılar və könüllülər Nuray Tanrıverdiyeva, Səbinə Abuzadə və İxtiyar Hüseynli. Sabahınız xeyir olsun, hoş gəlmisiniz. Və biz hər birini salamlayırıq. Başlayaq bu Wikipedia təlimlərindən. Biz orada bu gözəl xanımımızla gözəl nümunələr, siz danışa-danışa biz orada nümunələr göstərək. Etiraz edəmir sizə. Buyurun, bəli, o qaydalar haqqında elə sizi eşidək. Buyurun. Mən icazə verərsin, mən sizə yanımda. Biz Wikipedia-da təlimlər keçirik. Artıq 40-dan çox təlimlər keçmişik. Təlimlərdə yəni əsasən nəyə diqqət edirik? Mütləq yəni prinsipləri var. Yaradacağımız məqalə ensiklopedik olmalıdır və məqalənin mənbələri etibarlı olmalıdır. İlk öncə yəni təlimlərdə məqaləni yaradarkən bizə Wikipedia-da hesab adresi yaratmaq yəni əsasdır. Necə olacaq? Gəlin başlayaq bir-bir. Məsələn, Nuray xanım indi daxil olacaq hesab yarat düyməsinə. Aha, gəlin burdan indi çıxış hesab yarat bölməsinə gəlin göstərək. Hesab yarat bölməsinə keçirik. Bax burada hesab yarat bölməsinə. Bəli, orada artıq deməli istifadəçi adı seçirik özümüzə. Bax, buradan gedir, əziz tamaşaçılarımız, bu istifadəçi adı seçilir. Məsələn, həm ya öz adımızı qeyd edə bilərik və yaxud da bir ləqəb seçə bilərik. Məsələn, Günay M. Nuray xanım indi daxil olsun. Nuray 95, yəni yazsın, qeyd edir ora. Daha sonra parolumuzu, parol birini bəli doldurursunuz və ən sonda isə deməli hesab yarat düyməsini seçməklə qeydiyyatdan keçmiş olur. Hesab yaratmış olur. Və hesab yaratmış olur. Yəni, öz istifadəçi adınızla məqalə yaratmaq daha düzgün olar. Çünki bəzən elə şəxslər var ki, yəni istifadəçi adı yaratmamış məqalə yaratmağa başlayırlar və bu da IP-ləri düşür və bu düzgün yəni sayılmır. Çünki məqalə kim tərəfindən yaradılıb bilinmir və müəyyən problemlər yaradır. Etibarlı mənbə kimi hesab olunmuyor. Bəli, yəni bilinmir. Müraciət olunanda da bilinmir ki, kimə müraciət olunsun. Yəni o çünki hər zaman Wikipedia-da istinad göstərilir. Hardan götürülüb həmin mənbələr. Biz hörmətli tamaşaçılar hər zaman proqramımız ərzində biz Wikipedia-ya bağlı danışmışdıq. Azərbaycan dilində məlumatların yerləşdirilməsi, kim həm fərdi qaydada bunu necə edə bilər? Amma bu gün proqramımızda artıq bunu əyani şəkildə göstərmiş oluruq ki, siz bunu necə edə bilərsiniz? Bax biz artıq o qeydiyyatdan keçdik. Nuray 5. İndi daxil oluruq öz istifadəçi adınızla daxil olduq. Və indi deməli ilk öncə biz məqaləni yaradarkən yoxlamaq lazımdır ki, məqalə Wikipedia-da var yoxsa yoxdur. Nə etməliyik onun üçün? Nə etməliyik? Birinci Google-da axtarırıq məqalə əgər yoxdursa axtarış veririk. Əgər bildiyimiz kimi Wikipedia-da əgər məqalə varsa ilk olaraq yəni Wikipedia-da məlumat Wikipedia-da varsa birinci olaraq Wikipedia-da çıxır. Əgər Google-da axtardıq nə axtaracağıq? Gəlin siz yazın. Məsələn, Fikrət Əmirov haqqında məqaləmiz var. Yəni biz onun üzərində nümunəni onun üzərində göstərmək istəyirik. Axtarıq. Əgər yoxdursa, keçirik o zaman Wikipedia səhifəsini açırıq və orada axtar bölməsində deməli adı qeyd olunur. Yaradacağımız məqalənin adı qeyd olunur. Şəxs adıdırsa, yəni şəxs haqqında yaradırıqsa, ad, soyad qeyd olunur və yəni birinci etapa keçirik. Məqalə. Biz burada iki dənə buradan istifadə etdiyimiz. Məqalə yoxdursa. Özümüz niyə elə elədik? Yəni iki dənə. Baxaq. Çünki artıq məqalə vardı ya. Wikipedia-da məqalə vardı. Biz onu nümunə kimi göstəririk. Ona görə əslində. Aha, ona görə iki dənə da qeyd edirik. Aha, qeyd edirik. Və əgər məqalə deməli Wikipedia-da mövcud deyilsə, qırmızı rəngdə çıxacaq. Mövcuddursa, baxın, məqalənin adı qırmızı rəngdə qeyd olunur. Məqalənin adı yoxdur burada, qırmızı rəngdə çıxır. Bəli, qeyd olundu. Bu şəkildə daxil oluruq. Daxil oluruq bura. Daxil olduqda orada yəni əsas redaktə hissəsi açılır, qurulur, seçirik. Əsas redaktə hissəsi isə buradır. Bəli. Və burada biz başlıq var da doğru. Mövcud artıq məqaləyə düzəliş edirsiniz. Yox, indi biz quruluşu sizə göstəririk. Ümumiyyətlə necə məqaləni yaratmaq lazımdır. Deməli məqaləni yaradarkən ilk öncə məqalənin şəxsin adını qeyd edirik və ata adı da qeyd olunur. İstəsən Nuray xanım oradan kopyalayıb yerləşdirə bilərsən, yəni o biri məqalədən rahatlıqla açırıq onu. Götürürük və giriş hissə vermək mütləqdir. Yəni həmin şəxs haqqında ilk yəni xülasə hissəsi verilir, yəni tanıdılır. Həmin şəxs bəstəkar ola bilər, həmin şəxs fəlsəfə doktoru ola bilər, alim ola bilər. Yəni bu başlıqda mütləq qeyd olunur, qısa tanıtım kimi verilir. Verildikdən sonra isə demək ki, biz onu başlıqlara bölürük.
Və ad hissəsi bolt formasında, yəni qalın verilir. Qalın verildikdən sonra demək düşürük aşağı hissəyə və başlıqlara başlıqlar yaradırıq. Əgər şəxsdirsə onun həyatı, elmi fəaliyyəti, bəstəkardırsa, yəni bir daha onun mahnıları, bəstələdiyi musiqilər, başlıqları, yaradıcılığı başlıqlarına bölünür və həmin başlıqlar Nuray xanım indi bizə göstərəcək, orada bir hissə var, müəyyən 4-5 başlıq yaradılır. Əgər 3 başlıqdan artıq başlıq olarsa, mündəricat avtomatik yaranır. Yəni, 3 başlığımız olarsa, mündəricatımız bizim yaranmır. Sınaq göstərişini elədik. Bəli, sınaq göstərişini etdikdə görmək olar. Burada artıq görürük ki, burada adı yazılıb. Adı yazılıb. Gəlin bir daha göstərək. Bax, əziz tamaşaçılarımız, burada görürsünüz ki, adı yazılıb. Bəli. Ardınca isə sınav həyat bölməsi yazılıb və yaradıcılıq bölməsi yaradıcılıq yazılıb. Və istinadlar bölməsi qeyd olunur. Məlumatları hazır formada artıq var deyə əlavə edəcək Nuray xanım. Və məqalədə eyni zamanda... Biz onların hamısını gəlin tez-tez keçək ki, biz göstərə bilməyəcəyik. Bu istinadlardır, bəli, əziz tamaşaçılarımız, bu istinadlar bölməsidir. İstinadlarda isə, deməli, etibarlı mənbələrə istinad etmək lazımdır. Etibarlı mənbələr də hansılardır? Ensiklopediyalardır, akademiklərin, elmlər, bəli, kitablardan, qəzetlərdən. Biz tutaq ki, onların hamısını yerləşdirdik buram. Elə deyilmi? Sonra bunun yoxlaması mərhələsi necə olacaq? Sınaq göstərişi baxılır, yəni əgər hər şey qaydasındadırsa, əsas yaddaşa verilir və artıq məqalə, yəni yayımlanır. Yayımlamaqla artıq məqaləmiz yayımlanır. Bu tamamlanmış olur, bu burada. İndi bizim dostlarımızın buradakı funksiyaları nə idi? Bəli, Səbinə xanım, könüllü olaraq siz Wikipediyaya hansı informasiyanı yerləşdirmişsiniz və yaxud da kim var edə? Mən ilk öncə könüllü olaraq Wikipediyaya gəlmişəm. Keçən ilin fevral ayından. Daha sonra özüm könüllü olaraq Wikipedia təlimlərini öyrəndikdən sonra özüm Günah xanına xarş etdim ki, təlim keçim və çalışdım ki, ən əsası ixtisaslaşmış sahə üzrə könüllülər seçək və bu sahə üzrə ixtisaslaşmış sahə üzrə olduqda Wikipediyada olan məqalələr, yaradılan məqalələr daha dolğun və düzgün olur. Hansı məqalələr yerləşdirmişsiniz indiyənə qədər? Coğrafiya ilə bağlı olur. Coğrafiya ilə bağlı. Təqribi nə qədər məqalə yerləşdirmişsiniz? 300-ə yaxındır. 300-ə yaxın məqalə yerləşdirmişsiniz. Əla, bizim digər dostumuz da tanıyaq. İlk öncə mən Aviyyəs Akademiyasının 3-cü kurs tələbəsiyəm və ilk öncə gəldim Wikipediyaya, təlimlərə qoşuldum. Təlimlər bitirəndən sonra Günay xanımdan və bizim şöbə müdürü Elnur müəllimdən xahiş edərək, yəni həm özüm təlim keçmək, həmçində Wikipediyada mühəndislik sahəsi üzrə məlumatların az olduğunu gördüm. Qərarı aldım ki, Aviasiya Akademiyasının tələbələrindən ibarət qalım. Komanda aviasiya bölməsində 200-ə yaxın məqalə yerləşdirmişdir və müxtəlif universitetlərdən də könüllülərin təşkilatçılığında iştirak elədim və müxtəlif bölmələr üzrə yalnız mühəndislər seçdim ki, sırf mühəndislik bölməsi üzrə məqalələr artsın, yəni hər bir şəxs rahatçılıqla məqalələri tapa bilsin və həqiqətən də aviasiya bölməsi üzrə böyük bir məqalə sayı artım müşahidə olundu. Həmçində bu məqalələr çox keyfiyyətli oldu ölçü baxımından və dəqiqliyi baxımından. Bu da əlbəttə ki, Aviasiya Akademiyasının təhsil keyfiyyətindən irəli gəlir. Bəli, nə gözəl. Bax, tələbələrimiz bu cür işlərdə iştirak edirlər. Maraqlı məqama da toxundu ki, əslində, hansı mövzuda məqalələrin daha az olduğu Günay xanım yəni ki, müəyyənləşdirir və məhz təlimlərdə o istiqamətdə. Biz özümüzə bir araşdırırıq, məsələn, hansı sahələr üzrə boşluqlar var. Çalışırıq ki, o üzrə, yəni, məlumat qıtlığı, məhz o... Nuray xanım, bəs hansı sahələr üzrə məlumatlar yenir? Mən əsasən Rus Wikipediyasına daxil olub, orada məqalə yaradıram. Bəli, amma Azərbaycan dili Wikipediyada 500-dən artıq məqaləm, yəni, yerləşdirir. 500-dən artıq məqalə yerləşdirir. Bu işdə könüllü olaraq necə qoşulmaq? Bəli, son olaraq ki, təlimlərini iştirak etmək üçün lazımdır. Deməli, bizim öz e-mail adresimiz var, wikitalim@gmail.com. Və əlaqə nömrəmiz var ki, nömrəm qeyd edə bilərəm. Bəli, bu sözsüz ki, buyurun qeyd edək. 055-375-59-34. Bu nömrəyə zəng vurmaqla sizin təlimlərdə işləyir. Ödənişsiz də təlimlər və onu da qeyd edim ki, könüllərimizi yəni daha da həvəsləndirmək üçün, yəni bu işin daha da ardıcıl olmasını üçün deməli biz sertifikatlar təqdim edirik. Mövzulaylar təşkil olunur və mövzulaylarda da qalib olanlara
Mərkəzi Elmi Kitabxana adından, direktor adından deməli kitablar təqdim olunur, dəyərli, zəngin, nəfis kitablar təqdim olunur və Mərkəzi Elmi Kitabxananın kartı təqdim olunur. Rahat-rahat istifadə etsinlər, Azərbaycan elmi üçün, təhsili üçün çalışsınlar. Biz sizə dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun. Minnətdarıq ki, bugünkü proqramımızda iştirak etdiniz. Bizim isə proqramımız davam edir, hörmətli tamaşaçılar, bizimlə qalın.